Hoş gördük aziz mezunlarımız ve tedbir iştirakçıları. Akşamınız xeyir, mühterem qonaqlar, valideynler, mətbuat və kütləvi informasiya vasitələri mənsubları. Bu gözəl bahar fəslində Azərbaycanımız bir-birindən sevinçli, fərəhli hadisələr yaşayır, inkişaf edir. 10 gün əvvəl bütün ölkəmiz, unudulmaz ümummilli liderimiz, yeni müstəqil Azərbaycanımızın banisi, şirkətimizin fəxri baş müəllimi Heydər Əliyevin andan olmasının 85-ci il dönümünü böyük ruh yüksəkliyi və təntənə ilə qeyd etdi. 10 gündən sonra isə daha bir tarixi hadisəni, Azərbaycan Xalq Cümhuriyyətinin 90-cı yubileyini eyni ruh yüksəkliyi və təntənə ilə qeyd etməyə hazırlaşır. Bu iki böyük hadisənin kəsişdiyi yerdə ümummilli liderimizin əsəri olan Qafqaz Universitetinin 15-ci yubileyinə həsr edilmiş təntənəli məzuniyyət gecəsi tam başqa bir məna qazanmış olur. Belə tarixi günlərdə buraya toplaşmış bütün məzunları, Universitetin professor müəllim heyətini, valideynləri, mətbuat və kütləvi informasiya vasitələrinin nümayəndələrini salamlayır. Məzuniyyət gecəniz mübarək olsun deyirik. Bu təntənəli gecəni ümummilli liderimizin, Azərbaycan istiqlaliyyəti uğrunda canlarından keçmiş bütün şəhidlərin ruhuna hörmət və ehtiramımızı bir dəqiqəlik sükutla yad edərək, arxasınca da Azərbaycan Respublikasının dövlət himni və Türkiyə Cümhuriyyətinin istiqlal marşının oxunması ilə açıq elan edirik.